Hər vaxtınız xeyirli olsun, dəyərli dostlar, əziz izləyicilərimiz. Bugün mənim üçün, bizim üçün, ümumiyyədə bütün komandamız üçün gözəl və özəl gündür. Çünki bugün Beynəlxalq Kulinariya günüdür və bütün kulinarları ürəkdən təbrik edirəm. Hər zaman hər birinizə uğurlar arzu edirəm. Uğurlarınız hər zaman bol olsun. Başda Kulinariya Mərkəzinin direktoru Tahir Əmiraslanov və Kulinariya Asosiasiyasının direktoru Ceyran Əsgərov olmaqla bütün kulinarlarımızı ürəkdən təbrik edirəm. Bugün kulinarlarımız, aşbazlarımızla birlikdə bugünkü günü özəl olaraq hər zaman bir bayram olaraq qeyd edirdik. Amma bugün tamam fərqli qeyd edirik və bütün aşbazlarımız, Tahir Əmiraslanov başda olmaqla, bugün birinci şəhidlər xiyabanına gediblər. Nəyə görə? Çünki 44 günlük müharibə dövründə aşbazlarımız könüllü olaraq oraya xidmət üçün getdilər və orada şəhid olan aşbazlarımız var. Onların ruhu qarşısında baş əyirəm. Orada mənimlə birlikdə çin-çinə işləyən, bir yerdə olan aşbaz dostlarım da vardı. Allah onları qəni-qəni rəhmət etsin deyirik və onların ailəsinə səbir diləyirik. Ondan sonra balaca bir yığıncaq olacaq ki, orada bir çox iş adamlarının həmin o ailələrə bir hədiyələrimi desək, bir könüllərindən keçən və lazımı, onların ailələrinə lazım olan müəyyən nüanslarda köməkliklər lazım ki, o köməkliklər edəcəklər. Var olsun bütün kulinarlarımız və biz başlayırıq. Bugün qonaqlarımız da özəldir. Bugünkü günə aşbazlar deyil, kulinarlar deyil, şirniyyatçılar da deyil, amma bu aləmlərlə arası əla olan insanlardır. Manaf Ağayev və Cığatə İsə qızı bugün bizim qonağımızdır. Xoş gördük sizə, xoş gəlmişsiniz. Çox sağ olun, sabahınız xeyir olsun. Təşəkkür edirəm ki, mənim ən sevdiyim şairlərdən birin Cığatə xanımdan bir yerə dəvət eləmişəm. Mən Cığatə xanımın hətirini çox istəyirəm. Gəldim burada, gördüm, çox sevindim ki, nə yaxşı ki, bir yerə dəvət eləmişsiniz. Sizə də dərin təşəkkürümü bildirirəm. İnandıram ki, çox gözəl bir veriliş olacaq. Biz də buna inandıq, əminik. Və Cığatə xanım, doğrudan da sizə çox sevirik və adınız çox səslənirdi. Bu yaxında Aşıq Zülfiyə də qonağımız oldu. Sizin sözlərinizdən ibarət bir mahnı ifa etdi və sizin adınızı da burada hallandırdıq. Xoş gördük. Çox sağ olun, sabahınız xeyir olsun. Bütün televiziya tamaşaçılarının sabahı xeyir olsun, sizin sabahınız xeyir olsun. Manaf müəllim özü də qeyd elədi, mənim əzi qardaşım. Deyib, buraya yazmışam. Dəyərli sənətkər, yaxşı kişi. Daha demirəm, əziz qardaşım Manaf bəyə ən xoş arzularla yeni kitabım mən Manaf bəyə hədiyə edirəm. Şad oldum sizlə bir efiri. Bilirsinizmi, köhnənin bu dədə-babadan yaxşı adət ənənələrimizi qoruyub saxlayan, heç olmasa bu kostümlü kişilərdən belə, pencəhli kişilərdən belə, şamballı insanlardan, şamballı sənətkarlardan görəndə mən də sevinirəm. O yüzdən sabahınız xeyir olsun. Bugünkü gününüzü təbrik edirəm, başda Tahir müəllim olmaqla. Təşəkkürlər, hə? Öz tovuzdunuz ona görə, yoxsa? Sən tova, heç bilmirəm o tovuzda oldum. Doğrudan. Allah haqqı. Yəqin oradan bir şirinlik gəlir, bir doğmalıq gəlir. Hə, o günləri gəlinin tamamilə, yəni ki, bu heç bu sahələrdən aidiyyəti yoxdur. Bir yaxşı söz deyib, mən hepsi yaxşı sözləri yığıram. Nəsə, doğmalıqdan söz düşdü, elə bir söz işlətdi ki, indi bax, başımın içində fırladır, yəqin ki, ona bir şiir yazacağım. Deyir, doğma kimdir? Zəng eləyirlər, valla doğmam kimi istəyirəm, doğmam kimi istəyirəm. Həmən də bunlara açıqlama verirdim, birdən qayıtdı belə deyək. Mama dedi, kimi çox istəyirsənsə, o sənə doğmandır. Bəli. Bax, o yüzdən, yəni, ruh doğmalıq var. Sizdən şeir eşidəcəkdir yəqin ki. Bunu rica edirəm. Bu mütləq olmalıdır. Mütləq. Çünki bunların hər biri gözəldir. Birazdan Manaf müəllimdən ifadə işləyəcək. Amma dostlarımızdan məlumat verməyin vaxtıdır. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Hələ belə sərfəli olmamışdı Contact Home-da. Bütün məhsullar komissiyasız, faizsiz, ilkin ödənişsiz təklif olunur. Oktyabrın 15-dən 24-dədək smartfonlar 12 ay. Televizorlar, məişət texnikası, ev təksili məhsulları 18 ay, meybellər 24 ay müddətinə təklif olunur. Əlavə olaraq nəqd alışlarda isə 50%-dək indirimlərdən faydalana bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da kontakta saytına daxil olun. Bello-ya təşəkkürlər. Bello Yaşad Fondu ilə əməkdaşlığa start verib. Əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulunun bir hissəsi Yaşad Fonduna yayın olunur. Müştərilərimiz Bello markasının istənilən məhsulunu əldə etməklə bu əməkdaşlığa öz dəstəyini göstərə bilərlər. Artex-ə təşəkkürlər. Osteoxondroz, artroz və digər oynaq problemlərində fizioterapiya effektiv təsirə malikdir. Fizioterapiyanın faydalarından istənilən şəraitdə yararlana bilməyiniz üçün xüsusi Artex Plaster yaradılmışdır. Artex Plaster tərkibində olan xüsusi keramik komponentlər
sayəsində 12 saat fasiləsiz infraqırmızı şua hasil edərək ağrı kəsici və iltihab əleyhinə lokal təsir göstərir, zədələnmiş qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artex-i bütün apteklərdən əldə edə bilərsiniz. Angiolara təşəkkürlər. Şiddətli boğaz ağrıları, boğazda qızartı, angina, faringit və tonzil kimi xəstəliklərin səbəbindən baş verir. Angiolar spreyi bu infeksiyaların yaranmasının qarşısını alır, bərpasına kömək edir. Angiolar spreyi antibakterial və antiseptik təsir göstərərək virusları məhv edir, iltihabı axını tez bir zamanda aradan qaldırır. Apteklərdə sizə oxşar adlarda digər məhsullar təqdim oluna bilər. Diqqətli olun və üzərində Dr. Müller Pharma logosu olan Angiolar spreyini alın. Və qarşımızda 10 zərf var. Bu zərflər nə üçündür? Mənim yemək hazırlamağım üçün. Siz oradan 5 zərf seçəcəksiniz. O 5 zərfin içərisində hansı ərzaqlar olacaqsa, həmin ərzaqlardan da mən sizin üçün, qonaqlarım üçün bir yemək hazırlamalıyam. Malaf bəyəm, gəlin sizdən başlayaq. Elə başdan başlayaq. Birincidən başlayaq. Cuhatəy xanım, siz də istədiyinizi götürün. Elə sən daxırdan başlayaq. Elə mən də. Elə mənim işim onu daxırdan bəyərdir. Və manav müəllimin seçdiyi ərzaq, pomidor. Nə gözəl. Hər şeyə, ilin bütün fəsillərində, bütün yeməklərdə istifadə olunan elə tam manav müəllimin özünün mahnılarının hər dövrdə, hər zamanda istifadə olunur. Mövsümünə uyğun. İndi görəm, ona görək pomidora uyğun gələr. Siz də aça bilərsiniz. Siz də ikisini də seçin. Aha, burada meyvə qurusu var. Əla, çayla, nə əla gedirsin. Məndə hamısı qax olur. Meyvə qurusu dünəndə vardır. Cığatə xan, birini də seçin. Meyvə qurusu, pomidor, uyğunluq hələ ki tam deyərdim, yoxdur. Sarımsaqdır bu, nədir bu? Vay, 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 sarımsaq da gəlir. Bundan vacibdir, bu da pomidor kimi. Xeyri şeydir, amma sevmirəm də, xaş olsaydı, hə. Bəli, sizə ki, sarımsaq qəşən gedir. Manaq məlum, xaş istəməyin, çünki xaş 5 sahada bir şən şeydir. Amma bu da soğan vacibdir, hər nə olsa vacibdir. Soğanımız da var, amma yumurta yoxdur. İndi baxaq görə 5-ci ərzağımız hansı olacaq. Birini də seçin. Demək olar ki, hələ ki, ərzaqlar tam olaraq uyğun deyil bir-birinə. Soğan, sarımsaq, pomidor, meyvələr. Mən tapdım. Toyuq və yumurta. Aha. Yumurtanın biri də sizdə. Əla. Aha, nə gözəl. Fikir verdim mi? Sən Allah, o toyuq çardım, mən də yumurta. O kinoda deyirik, bu toyuq bu yumurtanı yumurtlayır. Amma bizdə qaydalara görə, Cığatə xan, 5 ərzaq olmalıdır. Amma çox oldu, 6 oldu. Burada 6 oldu. Gəlin onda yumurtanı saxlayaq, toyuq qalsın. Toyuğu götürək. Yox, o meyvə qurusu var, onu çıxart. Meyvə qurusunu çıxart. Hə, nə qayracaqsa meyvə qurusunu? Sarımsağı götür, Luçuq. Məncə. Yoxsa sarımsağı çıxart. Mən fikirləşim, bunu yaxşı-yaxşı. Gəlim istəyirsən kömək eləyim. Çünki görüm hansındansa birini çıxartmalıyam, çünki 5 ərzaq olmalıdır. Amma hələlik manafaq evdən qəşəm bir ifa istəyirik. Gözəl bir ifa gəlsin, mən o müddət ərzində görürüm bundan nə hazırlayacaq və hansı ingredienti çıxartacaq. Gelişine kurbanam yar, ayınca benim gel.
Yaşına kurbanam yar, gülüşüne kurbanam yar, yerişine kurbanam yar. Ayın cebelim gel, bile ay kara dilim gel, bile ay şirin dilim gel. Çox sağ olun. Çox sağ olun. Siz sağ olun. Ay, çox sağ olun. Nə gözəl. Böyük mərhum sənətkarımız Məmməd Bağır Bağırzadənin repertuarındandır. Nə gözəl. Yeni yazdırmışam. Allah ona rəhmət eləsin. Xeyirli olsun. Oğlu rahibə can sağlığı versin. Nə gözəl. Bütün ruhumu apardı. Sözləri ilə, musiqisi ilə. Orada musiqilərin içində də mən bilirsiniz axı musiqini şeirdən daha çox sevirəm, hiss eləyirəm hələ. Orada bəzi nüanslar var idi, mənim bütün ruhumu tərpət tapardı. Ona görə Allah can sağlığı versin. Məhməd Bağır ümumiyyətcə nə oxuyubsa, tarix yazıb da, sənətlərində tarix yazıb. İstəyir sözü, istəyir musiqisi, o qədər tamamlayır bir-birini. Oxuyandan sonra başqa mahnılara hiss edirsən ki, müraciət eləmirsən, görürsən ki, neysə çatmır. Ona görə də məcbursan, bunların mahnılarla yeni aranjimanda oxuyasın, düzəldəsin. İstər-istəməz ölkə xaricində çıxanda da o milli musiqiləri ki axtarırsan ha. Və həmin bax bu mahnılar insanın yadına düşür. Bilirsən, İnsan qəribiyyədə olanda bax bu mahnıları bax, axtarır. O, ya, deyirlər, məsələn, ara mahnısı, nə bilim belə mahnısı. Qardaş, ara mahnısı yazma da, yaz belə, oxuyum da bunu kim oxudu? Bunu da mən oxumadım. Yaz da belə bir mahnı, yaz beləsini oxu. Nə fərqi var? Buna niyə deyirsən ara mahnısı? Yaz oxuyum da, nə fərqi var? Yəni, mahnı necə yazsa, necə oxuyum. Amma hər kəsənin bir zövqü var və mən də öz zövqümə görə bugün nə hazırlayacağım? Burada 6 ərzaq seçildi. Birini çıxartmaq fikirləşirdim. Elə toyuğu görəndə ağlıma bu yemək gəldi. Dedim, bir balaca küpdə bişirsəm daha qəşəng olar.
Amma əvvəl qovurma kimi eləyərəm, sonra onu küpə keçirdərəm. Biraz fərqli bir yemək hazırlayaram ki, qonaqlarımın da xoşuna gəlsin, qonaqlarımın da ürəyicən olsun. Bir sözlə, yumurtanı buradan çıxartdım, Cığartay xanım. İcazə özləm. Yaxşı edirsən, yumurtanı gündə yeyirik də evdən. Görürəm ki, quru meyvələrdə var, kalori qüvvəsi çox olacaq. Çünki yumurta evdə də var, da evdə olan şeydən var. Evimizdə olmayandan verir. Evdə olmayandan. Mən belə bir yemək hazırlamaq istəyirəm. Bir növ, bu Gürcü mətbəx, bir növ yox qoy, elə qoy özü olsun. O formada hazırlayıram. Düzdür, onun ədviyyatı məndə yoxdur hal-hazırda. Bilmirdim çünki onu hazırlayacağım. Bilsəm, o ədviyyatı alıb qoyardım. Çəxox beli hazırlamaq istəyərəm. Nə? Çəxox beli. Biz nə bilir, bizim gördüyümüz kotletdir, dolmadır, sozdur, çivitteli nəhvidir. Gürcü mətbəxində... Belə deyirəm, Gürcü mətbəxində xəngər tanıyıram. Toyuğun buğlamasıdır, belə deyirəm. Amma mən bircə onu bilirəm ki... Adlarını dəyişmişsiniz, bana Qarabağ yeməklərinin adını çək deyim. Mən bugün çoxbirli hazırlayacağım. Əndir, mazı yeməklərinin adını mən bilməyəcəm. Mən Azərbaycan yeməklər... Bəlkə də görmüşəm, mən adını bilməyəm. Amma Gürcü yeməkləri də dadlı olur. Dadlı olur və əliyyatlar da fərqlidir. Gürcü yeməklərini mən çox sevirəm. O bir dənə nəyə xoşuma gəlmir. Yəni, çox stokdur. Acıdır. Bəli, acı da olur. O da acı sevənlər çoxdur. İndi mənim mədə bağısında problem var, ona görə bəlkə də mən sevmirəm. Əslində, acılıq da özü bir yaxşıdır. Amma, mən deyib ki, hər adam da o mətbəxtdən yeməkləri yaxşı hazırlaya bilmir. Məsələn, bizim verilişin rejissoru o tərəflərdəndir. Çox gözəl xəngəl pişirir. Yəni, oğlandır, roman tanüsdə yəqin ki, qəşən xəngəl pükür. Bir dənə pükümək var ki, qat-qat-qat. Məni deysən. Elə bir pərdə pükümüsən, pərdəni qatlamırsan. Çox gözəl pükür. Mən də çox gözəl pükürəm o Gürcü xəngəlini. Gürcü xəngəlini. Ümumiyyətlə, pişirirəm onu. Ümumiyyətlə, mən bax, gördüyün yeməklər var. Bu çıxabolidim, bunlardan yox. Çıxrobatizat, bunlardan yox. Öz Azərbaycan yeməklərimizi. Telli, heç də Tellini buradan salamlayırıq. Çünki... Telli, salamlayıram səni. Bayaqları reklam arası, o Əhmətli də bir yerə getmişdi, heç öyrək yeməyə cıqat etsəm mən. Onu danışıram cıqat elə. O çay zadaşdı, yadındadır da. Telli xanım bizə baxırsa, bizə efirə də qoşula bilər. Efirə qoşulaq demişkən, 404-31-10 əlaqə nömrəmizdir. Zəng edin, fikirlərinizi bizimlə bölüşün. Birazdan oyunlarımız da olacaq. Məşhurlarımızla maraqlı oyunlarımız var. Bu oyunda siz də iştirak edəcəksiniz, əziz dostlar. Bundan əlavə bizim WhatsApp nömrəmiz var. WhatsApp nömrəmiz nə üçündür? Bacardığınız, yaxşı bişirə bildiyiniz bir yeməyi hazırlayırsınız. Bir dəqiqəliyə videoçarx hazırlayırsınız, videoçarx çəkirsiniz. Həmin o videoçarxı bizim WhatsApp nömrəmizə göndərirsiniz. Daha sonra onların içərisindən ən yaxşılarını seçirik və həftənin 4-cü günü öz Instagram səhifəmizdə mətbəxin ağasında bunu paylaşırıq. Ən çox bəyənilmək yığan isə mənim burada, mətbəxin ağasında qonağım olur. Ondan savayda bizim hədiyələrimiz olacaq onun üçün. Yemək hazırlamağa başlayıram. Necə hazırlayacağım? Toyuğu bir balaca pörtlədəcəm, bozardacam. Hətta qızardma piləsində gəlib çata bilər. Biraz onu pörtlədəcəm. Daha sonra onları biraz böyük də doğramda, xırda da doğramda. Çünki sümikləri var. Üzərinə doğradıqdan sonra, bişirdikdən sonra, pörtlədikdən sonra onu bir küplərin içərisində yığacaq. Məndə belə bir qab var. Bu mənim üçün daha rahatdır. Sizdə küp qablar varsa, əgər piti qabı varsa, piti qabında da eləyə bilərsiniz. O nə güzəl qabdır? Ağa, o nədir? Qazandır. Belə qazanlarım var. Baxımda nə olar ona? Dəmirdir, özəm istəyir. Çoxundan hazırlanıb. Çox gözəl, ağır və çox gözəldir yemək hazırlayır. Möhtəşəm hazırlayır. Ağa, bunu haradan alıbsan, belə uğru demiş. Mənim üçün onu özəl gətiriblər. Sən Allah. Özəl oxşuyur. Bəli, özəl gətirib, çox gözəldir. Nə gözəldir, kaş amma. İntihasıb. Az böyük İndi bir nənə hazırlayırsan, onu deyəcəkdim. Bir dənə hazırlayacaqsan, bunu manav bəyimi yiyəcək, mən mi yiyəcəm? Yox, varımız deyirəm. Mən pişirtirib, mən sizə dəvət edəcəm. Elə şey olarsa, mən yeyim, siz baxarsınız. Və bunun içərisində üzərindən gavalı qurusu əlavə edəcəm. Başqa meyvə qurularından da istifadə eləmək olar. Sadəcə, mən fikirləşdim, dünən də istifadə etmişəm kişmişdən, əri qurusundan. Bu gün də təkrar olmasın, gavalı qurusunu götürdüm ona görə. Ona görə də bu
yeməyi təyin etdim. Gavallı qurusundan, pomidordan istifadə edəcəm. Soğan, sarımsaq, duzu istiyordu. Təbii ki, ədviyyatlar da öz qaydasında. Axırda biraz da kəriyağ qoyacağım ona ki, dadı ləzzəti tamamilə dəyişsin. Səhər bugünlə əlaqədar olaraq, Manaf mənim, yəqin ki, sizin də oralarda dostlarınız çoxdur, izləyirlər. Və onlar üçün, belə deyək də, tərcümə edənlər də olur. Sevdikləri üçün izləyirlər. Və orada bizim həmvətənlərimiz də var onlarla birlikdə. Harada? Səhər mənə İsraildən zənglər gəldi. Dostlarım bugünlə əlaqədar. Ukraynada olan mənim yevrey dostlarım var. Gözəl dostlarım var. Gena var. Onun anası Sveta xanım. Hamısına salam deyirəm. Lüba, Mila. Hamısı İsraildə yaşayırlar. Yaxın dostlarımdır. Başda Sveta xanım oğlumu, anam bütün ailələrinə hamısına salam yollayıram. Mən də onları hamısını salamlayıram və dostlarım məni səhər-səhər havanın belə şəhli vaxtında, şəhli-şəhli bir qəşəm bir təbrikdə də deyiblər. Var olsunlar, Ukraynadan dostlarım mənə zəng eləyiblər. Bugün özəl gündür həqiqətən də. Var olsun bütün dostlar və İsraildə olan dostlarıma xüsusi olaraq salamlarımı göndərirəm. Onlar Azərbaycanda olmayıblar təəssüf ki, amma mən hər zaman dəvət etmişəm, bugün də dəvət eləyirəm. Adlarını bir-bir çəkməyin, çünki dostlarım çoxdur. Birinin adını desəm, öbürünü deməsəm incəyər mənlə. Gəlin, qonağım olun, milli mətbəximizdəki yeməklərdən siz üçün hazırlayayım deyirəm. Və Manaf mənim, qəşəm bir oyunumuz var. Çəkməklə aranız necədir? Heç bir şey çəkə bilmək. Bəs sizin necə Cahatay xanım? Mən sevirəm çəkməyi. Çəkməyi sevirsiniz. İndi bacardığım var da, məsələ burasındadır. Bizim yepyeni, təzə bir oyunumuz var. Dünən Ədalət Şükürovla oynadıq. Ədalət bəy, çox gözəl, qəşəm necə lazımdır çəkdi? Çox gözəl. Baxır, görüm, nə verirsən çəkməyə? Rəssamlığı bacarır, əl qabiliyyəti çox gözəldir. Ədalətin elə ədalətə aid mövzumuz. Nə verirsən çəkməyə? Gəlin qarşıya. Gəlin. Gəlin o tərəfə. Mən də toyuğu qoyuram azotda. Yavaş-yavaş bu özü üçün pörtlənsin. Toyuğun da bu işi olmaya da. Toyuq qızardırsan, el, aləm, bütün hər tərəf yağ olur da. Bir dənə bu toyuğun bu işi olmaya. Deməli, burada 5 yemək adı var. Bu 5 yeməyi mən verirəm Cığatəli xanıma. Cığatəli xanım, amma bunu qətiyyən bizim izləyicilərimiz görməsin. Kameralarımız görməsin. Çəkib də onu sonra görəcək. Siz onu Manaf müəllimə göstərirsiniz. Manaf müəllim, bir dəqiqə vaxt var. Bir dəqiqə ərzində oradakı yeməkləri təsvir edirsiniz burada. Hamısını birdən? Mən edirəm. Ayrı-ayrı mənimlərdə. Mən edirəm. Cığatəli yox. Yox, siz çəkəm. Qoy, bunu Manaf müəllim çəksin. Yox, onsa hamısını Manaf müəllim çəkəcək. Və mən ağarəcəm. Siz ona göstərəcəksiniz adları, amma izləyicilər görməsin. Hə, hə. Siz onu Manaf müəllimə göstərəcəksiniz yeməyin adlarını. Bunu qadın bilmirəm, baxın. Bu, belə poncikin içində qoy var, ey. Yox, bunu bilmirəm, bunu hələ axıra saxla. Deməyin. Hazırsınızsa başlayaq. Hazırsınız Manaf müəllim? Hazırsınız, nəsə, bu dəqiqə yaradım bura. Bir dəqiqə vaxtımız var. Bir dəqiqə vaxt. Hamı mənim rəssamlığımla 5 dəqiqədən sonra nifrət eləsin ki, ay bu. Başladıq, buyurun. Tut bura, onu adın yazmaq istəyir. Tez. Hamısını çəkməlisiniz, amma. Aha, onu çəkirik. Biraz böyük çəkin. Böyük çəkin ki, görsünlər. Biri bu oldu, eyb yoxdur. İkinci yeməyimizi çəkək. Valla, bundan mən özüm necə başa düşmədim. Hüşməni gömü. Bunu mənə. Onu necə çəkək. Biraz tez. Toyuğum da burada. Zəngimiz də var. Artıq yarışmaq istəyənlər, bunları tapmaq istəyənlər var. Biraz cəhət vaxtımız gedir. Saniyələr azalır. Cahatə xam, əla çəkdiniz. Əla. Üçüncü. İkinci, ha? Bəh. Onu necə çəkəsən? Aha, bu qədər, əla, dördüncü. Bunu verirdim, birini mən çəkəcəm. 13, 12, 11. Bunu sən bilirsin, amma. Tez, dördüncüdür. Əla, dördüncünü də çəkdik, 6 saniyə, 5-ci də çəkək. 4, 3, 2, 1, vaxt tamamdır. Bu birini tapmadıq axıqda. Tapmadıq axıqda, sobisi yox. Ey, bir axıncını da çəkin, Cığatəy xam, axıncını siz çəkin. Xeyr. Bu nədir bu pişir? Şişmən bir yemək, onun iştahını bura bax nədir. Bunu şişmən bilmirəm. Pişirniyyatdır. Pişirniyyat çək ora. Tort oxşuyur barı. Yox, tort oxşamır. Balaca olur. Yumuru. Üstündə glazur olur, şokolad olur. Elə bax, budur, düz çəksən. Adamı oxşadı bu. Və bu qədər. İndi zəngimiz olacaq. Zəngimizdə görək bunları tapa biləcəklərmi yoxsa yox.
Bax, maraqlıdır. Kim zəng edəcək? Cənatay xanım, onları verin mənə. Aha. Mən Malbert qoyum yerinə. Bəli, siz əyləşin. Orada püpürəngi çayınızı təzəliyərəm, yəqin ki, soyub. Və izləyicilərimiz 404-31-10 əlaqə nömrəmizdir. Bu oyunu mən özüm də çox sevirəm. Bunu fikirləşən, bunu tətbiq edən komanda yoldaşlarımıza təşəkkür edirəm. Çünki çox qəşəng, çox maraqlıdır. Özüm üçün də maraqlıdır. Və zəng gəlsin, zəngdən sonra nə şəkillər çəkilir? Bu şəkilləri gəlin göstərim də, burada nə var? Bilməyəcək. Aha. Və onları götürüm mən, adları. Çünki bir-bir buradakı adlardan əgər tapılsa, Cığatay xanım adları göstərəcək. Firuzə xanım. Salam, ağa, gəlmiş də. Hər vaxtınız xeyr, xoş eşitdik. Əla, siz necəsiniz? Möhtəşəm, sizin bir işi izləyən adam necə olar? Təşəkkürlər, təşəkkürlər, bana belə xoş sözləriniz üçün. Firuzə xanım, burada elə şəkillər çəkilib ki, valla illərdir mən bu işlə məşğulam, amma hə baxsam buradan bilə bilmərəm ki, o nəyin şəkildir? Bu arada qonaqlarınıza salamlayıram. Təşəkkürlər, çox sağ olun. Salam, sağ olun. Baba, bu nəyin şəkildir? Bu hansı yeməyin şəkildir? Valla, heç bir şeyə oxşamır, mən oxşada bilmirəm. Belə də baxırsan bir şeyə oxşamır, belə də baxırsan, belə həm fırladıram o yan bu yana, heç niyə oxşamır? Elə bil, kartofa da oxşadıram, bulkaya da oxşadıram, qəribə bir şəkildir, valla bilmədim, bilmirəm. Mən elə başa düşünəm ki, bunun bir tərəf... Dinanım, 5 yaşında oğlum var, bundan daha gözəl çəkərdim. 4 yaşında bir oğlum var, daha gözəl çəkir, deyir, Allah sağlasa bütün balaları. Bir dəqiqə vermirsən bütün şeyi, qoymursan ki, bir bəzək də bıraq, biraz oxşasın. Baxın, mən bildiklərimi və yaxından gördüyümü gördürəm. Dəyərli rejissorumuz, bir az yaxından verək bunu. Bax, bunun bir tərəfi elə bir ki, düzdür. O bir tərəfi elə bir ki, əyri gedir. Düzdə əyri gedir. Akərmüsdə, yaxşı kömək edin də, bu nədir düzdə əyri gedir? Bax, bir tərəfi düzdür, aypara yoxşuyur da, haradasa. Baş hərəfi də qədər. Hə, aypara, aypara. Özdə, indi onun vaxtıdır. Yeməlidir. Onu da cürbəcür əlavələrlə yiyirlər. Bizim tərəflərdə ona kətə deyirlər. İndi bilmirəm sizdə nə deyirlər. Qutabdır. Qutabdır, qutabdır, qutabdır. Qutabdır, əhsən. Gönlə təcəyim. Və, bax bu əla. Buna başa düşmək olur. Sadəcə olaraq bu hansı yeməkdir? Hansı? Yumurtluyur özdə. Onu mən çəkmişəm. Bəli, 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 toyuq. Ama toyuqdır, toyuqdır. Sadəcə olaraq, hansı yeməkdir? Burada elə bir ki, toyuq davaya gedir. Özə belə əzəllərini də yığıb. Ya bu prorur, ya tabaq olar. Tabaqadır, bəli, tabaqadır, əhsən. Hə, bax bu, doğrudan da kartı voxşir. Valla, özüm xəyal qurdum, çünki həqiqətən şəkildən heç bir şey anlaşılmır. Bu nədir, bu hansı yeməkdir? Bu da oradan yadımda dörü, yoxsa kömək eləyərdim. Kivi diyor, kivi. Dolma. Dolma. Oğlum, mənə bəyardım, özür deyim yoxsa. Baxdı da, o kələmizdə damarlar getmirdi. Bu, vağzalın dönərinə oxşayır. Vağzalda satılan o, arasında heç nə olmayan, göyərtdən ibarət dönərinə oxşayır. Onu mən çəkmişim, nəm? Mən elə su çəkmirəm. Burger. Ay, sağ ol, bax, təxmini bir şeydir. Burgerə yaxındır. Amma bunun içində ancaq bir ərzaq olur. Bildim, hot dog olacaq o yəni ki. Hot dogdur, bəli, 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 əhsən, hot dogdur. Bəs bu nədir? Maşın farasını oxuyur, maşın farasını. Kömək edin mənə, ağa kərmüsdə. İnanın siz, mən baxıram. Maşın farasını oxuyur. Bayaqları, manof mənim dedi, düz deyir amma. Elə bir ki, bu gözdür. Ha, insana da oxuyur. Bu şurun burun, burun deyib, biraz böyüdür. Buradan da belə özünə ləhkələr atıb, biraz belə simaya oxuyur. Ay, ağa. Sən mənə deyəndə ki, ekler çək, mən də ekleyibə çəkmişəm orada. Yenə də təşəkkürlər, biraz çətin oldu. Manat müəllim çox gözəl müğənnidir, Cığatəm xanım çox gözəl şairədir. Öz sənətlərlə məşğul olsan, şəkil çəkməsinlər. Təşəkkür edirəm, təşəkkür edirəm. Firuzə xanım, çox sağ olun. Amma biz sizi hədiyəsiz qoymuruq, sizə hədiyəmiz olacaq, narahat olmayan. Gəlib bizim prodüserlərimiz sizinlə əlaqə saxlayacaq və gəlib bizdən hədiyənizi götürə bilərsiniz. Nə verirsiniz hədiyə? Reklam arası var, reklam arasından sonra deyədim. Deyirəm ki, bəyək rəssamlıqdan danışdıq, birbaşa bir rəsm şeirindən başlayayım. Aha. Deyirəm ki, gələk rəssam,
Lal şair. Parmaqları ləl şair. Saxla biraz əl şair. Şair rəssam dərtləşək, sən mənim şəklimi çək. Kədər yaşın qaşımda, sevinç yaşın dişimdə. Dağlar qışın başımda, aranda isti əlcək. Sən mənim şəklimi çək. Üzümdə bir ürək çək. Ürəkdə bir xərək çək. Xərəkdə ağır yük çək. Yükün üstündə çörək. Sən mənim şəklimi çək. Hərdən yumşaq, hərdən sərt. Cahan boyu da məhəbbət. Ana, vətən, təbiət, lal dəniz, dəli külək. Sən mənim şəklimi çək. Rəngləri yığ araya, ağı bələ qaraya, xım tökək bir saraya. Lal şair, canlı rəssam. Lal şair, canlı rəssam. Bir tabloda birləşək, sən mənim şəkilimi çək. Sən mənim şəkilimi çək. Cüqətə xanım, Haycan. Əliniz var olsun, diliniz var çox olsun. Sağ ol. Özünüz hər zaman sağlam var olun. Sizin şeirlərinizdə adı ən oldu? Çox sevdiyim rəssamla bağlı, ən çox sevdiyim bir şeiriniz var. Aha. O da... Bunu çox adamlar bilir ki, mən o şeydə oradan çox sevim, daşımışam. Daşımışam. Daşımışam, daşımışam. Elə bir, nəyələ daşımışam, boş daşımışam. Onu sizdən rica edəcəm. Birazdan onu da bir səsləndirərsiniz. Və yeməyini hazırlayıram qonaqlarımız üçün. Yəqin ki, bu axıra qədər çatacaq qonaqlarımızı ac qoymaram. Və qonağım varsa, onun üçün də yemək hazırlayıram. Çoxox billə hazırlayıram, çoxox billə hazırlamaq üçün. Toyuğu bir balaca yağda bozartdım. Üzərinə, özü bozarmadı ya mənə, mən onu bozartdım. Sonra üzərinə heç duz istiyor, heç əlavə etmədən onu bir küpə yığırıq, qaba yığırıq. Daha sonra üzərinə xırda doğranmış pomidor əlavə elədim. Gavalı qurusu əlavə eləyirəm. Gavalı qurusundan sonra soğan əlavə edəcəm. Biraz sarımsaq əlavə edəcəm. Duz, istiyot, ədviyyatlar öz qaydasında. Və ən sonda da göyərti yox, göyərti buna qatılmır. Göyərti istəsəz, kimin zövqünə uyğunda, istəsəz əlavə edə bilərsiniz, amma göyərti çox adam buna qatmır. İndi yenə seçim sizindir, özünüz bilərsiniz. Dada görə, dad zövqünüzə görə özünüz təyin edin. Amma ki, məsləhət deyil. Duz istiyot, ədviyyatlardan istifadə edirəm. Əgər olsa, tapsaz, mütləq buna ximel suneldən istifadə edin. Ximel sunel əlavə edin ki, onun dadını tam olaraq tuta biləsiniz. Manaf mərim. Bəli. Yemək pişirməyinə bilirəm, aroz əladır, özü buğlamalı lap yaxşı pişirirsiniz. Buğlamadır, kebabdır, pomidor çırtmasıdır. Və dostlarla oturanda, dostlarla harasa gedəndə, planınızda olan yeməklər siyahısında buğlama olur, yoxsa... Elə odur, da çölə getdinsə əsas o buğlamadır. Əsas odur. Çoban buğlaması deyilən bir şey var. Elə sizin kanalda bir dəfə pişirmişəm. Səhvəmizdən Aytəkin verişim deyilir. Bəli, bəli, bəli. Orada da dadını da gördülər. Bəli. İki ayda olan yeməkləri biraz bacaram da, da indi belə şeylərin çox şeylərini bilmirəm. Kebabdır, nə bilim, xaşlamadır, xaşdır. Bir dənə o zəif yeməklərdən pomidor çırtmandı, o ilə uşaqlıqdan. Onu da hamı, ona hamı bilir. Və bugün eyni zamanda Beynəlxalq Kulinariya günüdür. Bu günləri elə... Dostlar dedin, əgər icazə versən, mən qrupunu çəksin, xahiş edirəm hansısa. Bugün mənim dostum Elşad qardaşımın ad günüdür. Elə gün orta orada olacaq, orada da bir şey pişirəcəm inşallah. Elvin qardaşımın adından, Kirvən Bilonun adından, öz adımdan Elşad, səni təbrik edirəm, öpürəm, verdikdən sonra yanınızdayım, bilirəm, baxırsınız. Bəri başdan, indən buradan təbrik edirəm. Öpürəm, hamınızı bağrıma basıram. Təbriklər. Biz də təbrik edirik, ağa, da bugün təbrik edirsiniz. Mənim bir Cümşüt qardaşım var idi, Allah ölənlərinizə rəhmət edəsin. O heç nəvə görmədi,
Bugün şükür Allah'a 4 nəvəsi var. Bugün onun nəvəsinin birinin Rəvan balamın bugün ad günüdür. Qoy Urquya nənəsinin gözü aydın olsun. Mənim qardaşım Cümşüdün ruhu şad olsun. O nəvə görmədi amma bugün o Rəvanın ad günüdür. Mən də təbrik eləyirəm. Biz də təbrik edirik. Var olun. Təbrik, təbrik edirik və günlərlər içərisində bugün doğum günü olan dostumuz, mənim çox hörmət etdiyim və sənətin doğrudan da sənətkarı olan bir aşbazlardandır. Sərxanın, şef aşbazlardan. Sərxan da doğum günündə. Sərxan, sənin də ürəkdən təbrik edirik. Biz də təbrik edirik. Can sağlığı arzulayıram. Və yeməyimi hazırladım. Yeməyin əsas ləzzəti axırda ona ki, biraz kərə yağı qoyursan. Kərə yağıdan sonra onun ləzzəti tamamlanır. Bir də mən döymə istiyot vururam. Onu barabandan keçirdirəm. Bundan daha ləzzətli olur. Cığatəy xanım. Çox rica edirəm. Can. Həmin o şehir. Mənim gözüm üstə. Daşımışam. Can. Çoxlarımız çox yük daşımışıq. Daşımışıq, hə. Həyat yükü çox ağır olur. Buyurun. Elə yorulmuşam. Elə yorulmuşam, elə yorğunam. Elə bil bir ömür daş daşımışam. Axı yorulmayım. Axı, nə eləyim, çiğnimdə dağ boyda baş daşımışam. Kimi az yaşayıb, çox cəfa çəkib. Kimi çox yaşayıb, az səfa çəkib. Cəfalar içində səfalar çəkib. Səfalar içində cəfalar çəkib bir olan ömrümü. Beş daşımışam. Mən sevgi adamam, sevgiyə həsrət. Gözümün önündən keçib səadət. Hökmünü tərs verib mənə təbiyyət. İsti yay günündə qış daşımışam. Uzaq yaxın olub, yaxınım uzaq. Ormanlar içində tənha yalquzaq. Bir yanım od olub, bir yanım ocaq. Odu kürəyimdə yaş daşımışam. Demirəm ocağam, demirəm pirəm. Cığatel deyiləm, açılmaz sirəm. Mən heç nə bilmirəm. Mən heç nə bilmirəm. Bircə bilirəm. Hər nə daşımışam, boş daşımışam. Hər nə daşımışam. Boş daşımışam. Var olun, Cığatəy xanım. Bayaq dediyim kimi, dilinizə qüvvət. Var olun, hər zaman. Və hər zaman gözəl şeyləriniz, pozitiv, enerji dolu şeyləriniz və xoşbəxtlikdən bəhs edəcək şeyləriniz gəlsin. Çünki bilirəm ki, hər bir şeyri elə-belədən yazmırsınız, nədənsə ilhamlanırsınız. Ona görə deyirəm ki, hər zaman ətrafınız, özünüz, ailəniz pozitiv enerji dolu olasınız ki, İnşallah. Bundan sonra yazılacaq bütün şeylərinizdə yalnız xoşbəxtliklər səslənsin. İnşallah. Bax, bilirsiniz necədir? Mənim xoşbəxt şeylərim də var burada. Görürsünüz, insanlar hamısı yüklüdür deyə. Hərənin bir yükü var. Amma adamı daha da yumuşaldır, yüngülləşdirir. Və dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Kontakt.com-dur. Hələ belə sərfəli olmamışdı Kontakt.com-da. Bütün məhsullar komissiyasız, faizsiz, ilki ödənişsiz təklif olunur. Oktyabrın 15-dən 24-dünə dək smartfonlar 12 ay, televizorlar, məişət texnikası, ev tekstili məhsulları 18 ay, mebellər 24 ay müddətinə təklif olunur. Əlavə məlumat üçün Ulduz 6060 qısa nömrəsini zəng edin və yaxud da Kontakt.com saytına daxil olun. Belloya təşəkkürlər. Bello Yaşad Fondu ilə əməkdaşlığa start verib. Əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulunun bir hissəsi Yaşad Fonduna iadə olunur. Müştərilərimiz Bello markasının istənilən məhsulunu əldə etməklə bu əməkdaşlığa öz dəstəyini göstərə bilərlər. Artex-ə təşəkkürlər. Onurğa, oynaq, reumatizm problemlərində dəri bariyeri səbəbindən yüksək nəticə almaq mürəkkəb idi. Yalnız Artex gelin zəngin tərkibinə inqilabi kəşf sayılan kosmopenin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuş və təsir effekti dəfələrlə artmışdı. Artex gel kompleks təsir edərək qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Ağrı və spazmı aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Artex-i bütün apteklərdən əldə edə bilərsiniz.
Angilorumuz da var ki, bu da şiddetli boğaz ağrıları, boğazda qızartı, angina, faringit olduğu zaman mütləq angilor spreyindən istifadə edirsiniz. Angilor sprey antibakterial ve antiseptik təsir göstererek virusları məhv edir, iltihab ağrını tez bir zamanda aradan kaldırır ve aptekelerde angilor əvəzinə sizə oxşarak da digər məhsullar da təqdim oluna bilər. Diqqətli olun ve üzerinde Dr. Müller Pharma logosu olan angiloru alın. Teşekkürler bütün dostlarımıza. Oyunlarımız var yine de. Zenglerimiz de var. Ve bir zengimiz de Vüsal Bey'di. Alo. Alo. Vüsal Bey, her vaxtınız xeyir. Hoş eşittik. Her vaxtınız xeyir, Şerim Bey. Sizi de salamlayıram. Qonaqlarınızı da salamlayıram. Esas da Manas Bey. Teşekkürler. Çok sağ olun. Vüsal Bey. Cığatel Hanım hakkında ne kadar məlumatlısınız? Neleri bilirsiniz? Müəyyən qədər, yəni çox belə, yəni suallar təxmin eləməyə, şeirlərin yəni dilini eşitdirik, qulaq asmışıq, eşitmişik, sevirik həmçinin. Çox sağ olun. Çox sağ olun. Və bir suallarımı verirəm. 3 sualımız var. 3 suala doğru cavab versəz hədiyyəmiz olacaq. Amma Cahitəl xanımı haqqında bəlkə də bilmirsə, amma bir onu deyim ki, göründüyü qədər də pozitiv olduğu kimi daxilində neler var? Böyük bir adamdır və nelere dözmüş bir adamdır. Və Cığatəy xanım, mən sizə bir lövhə verəcəm qələmlə birlikdə. Verdiyim sualın cavabını bu lövhədə yazacaqsınız. Sevgi də verirəm ki, növbəti sualı yazarkən onu siləsiniz. Amma heç bir halda mən deməmiş o lövhəni izləyiciyə göstərmirsiniz. Yaxşı mı? Sualımız isə belədir. Cığatəy xanım, Cığatəy xanımın yaddaşında neçə şeir var və neçə şeiri saxlaya bilir? 10 27 50 yoxsa 100? Mən belə düşünürəm ki, yəni normalda adi insanlar 10 27 şeir yadda saxlaya bilər, amma əgər bu Cığatəy xanımdırsa, məncə bu 50-100 arası ola bilər, 100 hətta ola bilər, çox ola bilər. 100 şeydir, deyirsiniz. Gəlin baxaq doğru cavaba. Gəlin doğru cavab 100-dür mü? Bəli, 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 doğru cavabdır. Cığatəy xanım, bu bir yaddaş kartıdır, 100 şeyli yoxsa necə? Mən hərdən deyirlər ki, bəs mən tanımadım mı bir insanlar? Deyirim, valla, mənim ağlım huşum qara gəlməsin, yadımdan çıxıb. Elə də deyəndə, haqlı olaraq məni qınıyırlar. Deyirlər, xeyir ola, nə yaxşı o boyda şeylər yadındadır. Deyirim, valla, düz qınıyırsınız məni. Bütün beynim silinib, heç nə yoxdur beynimdə. Bircə şeirdən başqa. 100 də saxlayıram, hələ dalında demirəm daha. Ardı da gəlsin inşallah. İnşallah. Və Vüsal bəy, növbəti sual gəlir. İkinci sualımız gəlir. Cığatəy xanım, uşaqlıqda hansı peşə sahibi olmaq istəyib? Mən təxmini bilirəm bunu. Dirijor, həkim, polis, yoxsa aktrisa? Mən də təxmini deyəcəm. Doğru cavab yazın. Məsələn, yaraşdırmağa qalsa, gəlin belə danışaq. Dirijoru variant kimi çıxırıq, yəqin ki, yaraşdırmağa qalsa. Həkim, aktrisa arasında qalıram, açıq. Yəni, dirijor, polis bu inandırıcı deyil haradasa, nə qədər istəsə də. Amma həkimlə, aktrisa, bu məndə doğru cavab yoxdur. Bir dənə bilərsiniz, bilirəm, kömək eləmirəm. Amma biraz gəlin belə deyil, məntiqlə fikirləşərək cavab verək buna. Aktrisa da ola bilər, çünki şeir demə xüsusiyyətləri, şeir demə qabiliyyəti yüksəkdir. Bir teatr aktrisası kimi çox gözəl olardı. Amma həkim kimi də mehriban insandır və insanlara rəhimlidir, o da ola bilər. Bəlkə də elə bu səbəbdən həkim fikirləşirəm, çünki aktrisa ola bilərdi, amma həkim daha uyğundur elə bir. Yaxşı, gəlin baxaq görə, doğru cavab yoxsa yox. Cavabı göstərək, həkimdir. Bəli, həkim olmaq istəyib. Və sonuncu sual, bu suala da doğru cavab versəz. Bizim Beliş tərəfindən hazırlanmış möhtəşəm bir hədiyəmiz var, möhtəşəm bir bağlamamız var. O bağlamanı istədiyiniz vaxt gəlib buradan götürə bilərsiniz, amma bu suala da doğru cavab versəz. Verməsəz, daha inciməyin də bizdə. Deməli, Cığatəy xanımın ən sevdiyi meyvə hansıdır? Mələk şimdi. Çiyələk, alma, ərik,
yoxsa nar? Mən nar deyərəm. Bu sualda biraz komediya eləsəz əslində. Valla, doğrudan cavabı bilmirəm ha. Bir dənə biləsiz bilirəm, yenə də deyirəm, bax bilmirəm. Qarşımda düz suallar var, amma doğru cavab məndə də yoxdur. Mən elə fikirləşirəm ki, nar olar. Mən elə fikirləşirəm. Mən nar meyvəsini, narı sevmirəm özüm. Yəni, özümün sevdiyi meyvələr var. Bəlkə o variant olaraq. Çiyələklə alma. Mən burada belə gözücü baxdım, şəkili gördüm. Deyim ki, nar deyil. Mən nar fikirləşdim, amma nar deyil. Variant köməkli eləyə bilirsiniz, əla vardı. Çiyələk də deyil. Bak, ikisini çıxartdım sizin üçün. Nar çiyələyi çıxartdıq. Nar çiyələyi çıxartdıqsa, alma. Alma olsun. Alma. Bravo! Əhsən, bəli, sağ ol. Alma! Belə şeylər verilmiz, çəkək. Dolma qəşək də çəkib. Mən çox sevmişəm. Sağ ol, təşəkkürlər zənginiz üçün də. Minnətdarıq, ürəyiniz istədiyi vaxt gəlib, bizdən hədiyənizi götürə bilərsiniz. Təşəkkürlər. Birazdan Manaf bəylə də, bax, belə bir oyunumuz olacaq, bizə gedəcək. Manaf bəy, sirli adamsınız, yəni özünüzü qapalı saxlayırsınız, bir çərçivəyə salırsınız, yoxsa izləyicilər çox vaxtı, çox şeyi sizin haqqınızda bilirlər. Kimdən yox, nə baxır, sorsan deyəcəklər ki, kimsə bir sir verərsə, o məndən qəbrə gedər. Amma elə belə sözdürsə, onu danışa bilərəm. Yəni, amma sizin haqqınızda olanlar sir deyil? Yox, baxır nə də, bilmirəm axı nədən gedir söhbət. Məsələn, mənə bir sir versən, o məndə qalan. Yox, elə belə bu deyiləs sözdə deyib külə bilərik. Amma sirdirsə, o məndə qalandı. Onu heç kəsə deməzsiniz. Hə, onu demərəm də, o mənə əmanət edib onu. Sirli olan bir ifanız varmı? Niyə görə bunu soruşuram? Mən eşitdiyimə görə, bildiyimə görə, sizin ifanızda, indi o mahnı da tam yadımda deyil adı. Bunu mən çoxdan eşitmişəm. Manaf müəllim onu kiməsə xitabən oxuyub, amma onun adını, kimi üçün oxuduğunu heç vaxtda, heç yerdə demir. Heç o deyilməyəcəkdir, o bir sirdi qalıbdır. Elə də qalacaq. Amma hansı mahnı deyəcək, olsa onu deyə bilərsiniz. Mən bilirdim, yadından çıxıb. Onda bilinər, yox. Onda biliniləcək. Deməli, yeməyimiz bişmədədir. Baxım, görüm necədir. Hələ ki, burada yavaş-yavaş buğlanır. Çoxox bilini hazırlayıram. Çoxox bilini özəlliyi odur ki, toyuğu pörtlətdim. Onun üzərinə soğanıdır, sarımsağıdır, duzu, istiyotu, gavalı qurusundan əlavə elədim, biraz pomidor əlavə elədim. Su, şirə heç nə qatmadım. Bir balaca, birazdan onun içinə abqor əlavə edəcəm. O da əslində onun qaydasında, dəsturunda yoxdur ya. Abqora hara, Gürcüstan hara. Amma mən abqoranı qatıram ki, biraz ora fərqli gəlsin, fərqli bir dad gəlsin. Biraz da sumaq istifadə eləmişəm, gülünürsəm. Fərqli yenə dadını dəyişmək üçün. Amma ximel su nəldən istifadə etsə, məşhur bir ədviyyat qarışıqdır o. Hansısa bir brendin, hansısa bir markanın adı deyil. Ədviyyat qarışıqdan istifadə etsəz, onda heç bir ehtiyac yoxdur başqa ədviyyatda. Yalnız ondan istifadə eləyim. Və Manaf müəllim, birazdan oyunumuz olacaq. Suallara baxıram. Maraqlı suallardır burada da. Və o sualların cavabları da mənim üçün maraqlıdır. Rövşən bəy deyilənə görə sizi daha yaxşı tanıyır. Rövşən bəy, alo. Ağacərim, salam, salam. Xoş eşitdik, Rövşən bəy. Manaf müəllimi, Rövşən xanımı. Salam. Çox sağ olun. Və Manaf müəllim, ona zəhmət olmasa verək Manaf müəllimə. Sizə qızıl gül çəkmiş. Bəh. Bu da göstərsin, doşam adı. Ləvhəmizdə qızıl gülümüz də var. Və o ləvhə sizdə qalsın. Doğru cavabı bəli. Orada yazacaqsınız. Amma izləyiciyə göstərmirsiniz. Mən deməyənə qədər. Sevgisi yanınızda. Qələm də yanınızda. Və Rövşən bəy, 3 sual verəcəm sizə. O 3 suala doğru cavab versəz, hədiyə qazanacaqsınız. Və sualımız belədir. Buna yarpaq dolması kimi çəkmə. Güzəm məli yazsın. Manaf müəllim, ən bahalı kostyumuna nə qədər pul verib? 100 manat, inanmaram heç vaxtı. 1000 manat, 3000 manat ola bilər. Bir də 700 min manat. 700 manat. 700 min manat, inşallah. Nə olur? Mənə elə gəlir ki, mən düşünürəm ki, 1000 manat. 1000 manatdır. Bəli. Yəni, uzunluq kostyumlar almaz mı? Neçə yazdın, nə qıblasın? Baxar görə, 3000 də ola bilər, amma o görə lövhəni göstərsin, baxaq. 1000 manat, bax, sadəyə də 1000 manatı gördünüz. Elə yazdı ki, elə bir orada 1 manat yazdı. İndi böyük yazaram da, gəl, orada balaca şey. Mən növbəti sualımız belədir ki, Manaf müəllim,
Hansı janrda olan filmləri daha çox sevir, daha çox xoşlayır? Və özü cavabı yazsın. Mən də maraqlı gəlir sualın cavabı. Elə və variantlar belədir ki, qorxu filmləri, komediya janrında olan filmlər, döyüş filmləri, yoxsa mafiya filmləri. Mən iki seçim arasında qaldım. Döyüş bir də mafiya. Düşünürəm ki, məncə mafiya filmləridir. Yox, yox, elə bu bəs. Elə belə yazacağım. Mafiya filmləri. Mən elə düşünürəm. Elə maf bəs eləyəcək. Maf, bəli, bəli, mafiya filmləri. Mafiya filmlərini daha çox sevir. Ən çox sevdiyi film də mafiya ilə əlaqəli olan? Çoxdur, valla adlarını unudaram, amma... Xatadası. Ha, onu da baxmışam, ondan da başqaları var da, yəni baxıram, sevirəm. Bizdə də mafiya filmlərini, Azərbaycanda mafiya filmlərindən hansılar var? Adlarım bilmirəm, Şaban deyil çəkmişdi, bir serial xoşuma gəlirdi. Hə, o da özü yaxşı da oynamışdı. Özünə də zəhv vurdum, dedim ki, halal olsun. Çünki geyimi, saçı, danışırı, səs tembiri, mafiyozlara oxşuyurdu. Yəni, adam var, oynayır, alınmır, amma... Mənim, bəs özünüz necə baş rolda, hansısa mafiya filmində çəkmək istəyir? Valla, elə bir fikir var idi o vaxtı. Əsrində belə başlamışdılar da, sonra da qaldı. Əsas oldu ki, həyatda mafiyada başlı obrazda alasın. Bir maraq idi, yəni sevirəm, yəni məndə də anlardı. Aha, əminim buna. Və üçüncü sualımız, sonuncu sualımız belədir ki, Manaf müəllimin ad günü hansı tarixi təsadüf edib? Mən buna variantlar olmadan cavab verə bilərəm. Necə? Variantları siz demədən mən cavab verə bilərəm. Həttu. Bəli. Sən, deyin gəlsin. 26 aprel. 26 aprel. Daha heç yazmadım, elə 26-nı yazdım, ada dayandım. Əhsən, əhsən sizə. Var olun, var olun. Çox sağ olun, dəyərli izləyicimiz. Və bu qədər sevgi, pərəstişkarlıq bu özünü sübut elədi. Çox sağ olun zənginiz üçün. Hədiyəniz var və hədiyəniz də istədiyiniz vaxt gəlib, bizdən Xəzər televiziyasından götürə bilərsiniz. Cahatəy xanım, çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun. Manaf müəllim, minnətdarıq sizə də. Siz sağ olun, təşəkkür edirəm. Var olun və yəqin ki, sizdən bir ifa alarıq, əgər vaxtımız çatırsa ona. Və yeməyimiz də hazırdır, mən yeməyimizi yavaş-yavaş çıxardıb servis edirəm. Sonda oxuyur Manaf Ağayev. Təşəkkür edirəm. Hamı səndən danışır qırmızı don Sənə bir çox yanaşır nazlı xanım Hamı səndən danışır Bir balım bal balıyam sen güzel
Yanlı hanım hamı senden danışır. Kırmızı don sene bir çok yanaşır. Nazlı hanım hamı senden danışır. Hamı senden danışır. Kırmızı don sene bir çok yanaşır. Nazlı hanım hamı senden danışır. Kırmızı don sene bir çok yanaşır. Nazlı hanım hamı senden danışır. Kırmızı don sene bir çok yanaşır. Nazlı hanım hamı senden